Salam dostlar, xoş gördük sizləri. Telegramda deməli belə bir bot pul qazandıran var. Dedim onu sizinlə paylaşım. Baxasız özünüzdə bəlkə yəni kimin xoşuna gəlsə qeyddən keçib istifadə edə bilər. İndi sizə ilk vuranda belə bir yer gələcək. Ondan sonra baxın buradakı bu sözün üzərinə bir toxunursunuz. Yaxşısı bəlkə də elə öz bu proqram yönləndirəcək link vasitəsilə. Deməli burada necədir? Burada gündə elə bir ki 15 reklam izləyirsiniz. 3 dollar qazanırsınız. Reklamlar izləyərək pul qazanırsınız. Məsələn, mən indi 0.80 dollar qazanmışam, sent daha doğrusu qazanmışam. Çəkim yerinə gəldikdə isə baxın, həm kriptovalyut cüzdanımı səçim edə bilirəm. PayPal, bir də ki telefonla nömrəmə yükləmə var. İndi mən bunu yoxlayıram sizin gözünüzün qarşısında. Görə nə verir yəni. Deməli, üzərinə bir toxunuruq, reklam izləyirik. Hər reklam izlədikcə 0.20 sent verir. İndi bir dənə buna baxaq. İndi bir dənə burada axıra qədər sarı getsin. Baxın, bu işarəni gözə getsin. İndi bir gedən gəlir bura, buradan gözləyirik. X vuraq görək nə göstərəcək. Buranı da gözləyirik. Burada heç nə eləmir. Belə gözləyirsiniz, bu reklam getsin. Əsas reklam deyəsən budur. Bunu gözləyək, bu getsin. Bunu da gözləyək, buradan getsin. 3 elə bir ki, addımlı reklam gəlir, onu gözləyək getsin. İndi bilmirəm də bu çıxarış necə verəcək. Sadəcə özüm dedim siz üçün atım, baxın kim yəni boş olsa, bekar olsa yaxşıdır. Reklam izləyib qazancını götürə bilər. Deməli bu da axıra qədər gəldikdən sonra belə gözləyirik. Oldu 1 dollar. Baxın. Oldu 1 dollar. İndi yenə birini izləyək. Bu dəfə görüm, heç axıra qədər gözləməyəcəm bəziləri. Bu cür, bu promo reklama göndərdi. Burada bax, burada gəlir, yenə gəlir. Əsas reklam budur. Bayaqkılar X vurub keçmək olar məncə. Əsas reklam budur. Bunu yəni gözləmək lazımdır axıra qədər. Heç nə, ancaq reklam belə izləyirsiniz vəssalam. Gözləyək görək nə olur. Günə 15 dənə reklam verir, 3 dollar edir. Bunu da gözləyək axıra qədər getsin. Gəldi. İndi burada da deməli gözləyək görək nə verəcək bizə. Ya başqa yerə yönləndirsə X vurub çıxacağıq. Hə, burada da gəldi başqa yerə. Burada da heç eləmir. Baxın, 12 saniyə gözləyirik. Burada var. Görək. Bu da reklam növbədir. Siz bura qoşulmuşsunuz. Yəni davam eləməyin burada. Elə gözləyin ki, reklam getsin, X vurun. Ha, 1.20 oldu. Baxın, yəni dostlar, belə axıra qədər izləyirsiniz. Günə 15 reklam. Yəni 15 reklam izləyirsiniz. Bir günə 3 dollar edir. 3 dollarınızı qazanırsınız. Birini də izləyək, görək indi bu nə verəcək. Bunu da izləyək. Burada indi baxın 8 saniyəm qaldı. Bir də o da getsin görək. 8 saniyə gedəndən sonra görək bizə nə qədər pul verəcək. Bunu da keçərik. İndi burada gəlsin. Buradan da 12 saniyəmiz getsin. Onu gözləyək axıra qədər. Axıra qədər gözləyək görək nə olacağını göstərəcək. Aha, bu da getdi. İndi burada da X vuracağım. Görün burada nə göstərəcək. Baxın 1.40 oldu. Bu beləsində yəni izləyirsiniz. Sona qədər izləyə-izləyə reklamlar belə deyim, yəni pulunuzu qazanırsınız. Burada da gözləyirik. Yəni 15 saniyəni gözləyirik. Bura yatırımda heç nəyə ehtiyac yoxdur. Yatırımsız nə pul qazancınızı götürürsünüz. İndi pul çıxarışına bilmirəm, dost dəvət istəyəcək, istəməyəcək. Siz də yəni burada belə deyim də, elə bunu qazana izləyə-izləyə dostlarınızı dəvət edin. Məsələn, göndərin dost tanışlarınızla ya paylaşın, qoy keçsinlər qeydiyyatdan. Gözləyək. İndi 1.40 etdi, indi 1.60 olsun. Mən videoyu dayandırıram. Aha, 1.6. Əladır. Yəni çox yaxşıdır həqiqətən. Reklam izləyirsiniz. 15 reklam izlədikdə günə 3 dollar qazanırsınız. Hər gün 15 reklam izləməlisiniz. Çəkin, dəvət yeri burada gəlirsiniz. Burada linki kopyalayırsınız və dostlarınızı dəvət edirsiniz. Burada görevlər var. Aha, burada botları başlat. Burada nəsə, burada da abunə olursunuz, nəysə sizə qazanc verir. Bir dənə katıl sözünə vurun. Tutaq ki, katıl. Bilmədim bu nədir, nəysə. Yəni onu da araşdıra bilərsiniz. Belə. Bu qədər dostlar, nə sözünüz olsa yazarsınız. Qeydiyyat linki yorumda, açıqlama bölümündə paylaşmışam. Rahat şəkildə qeydiyyatdan keçə bilərsiniz.